Bəzi canlı yayımlarda hər halda xatırlayırsınız. Mən dinləmə, ingilis dilini dinləmə metodu ilə öyrənilməsi barədə danışanda aktiv və passiv dinləmə adlı iki termin işlədirdim. Və bu barədə mənə çox suallar gəlir və düşündüm ki, buna bir daha aydınlıq gətirim. Çünki doğrudan da çox mühüm məsələdir, dostlar. Çünki insan beyni elə bir şeydir ki, belə deyək ki, hər hansısa bir verilmiş tapşırıq üzərində işləyəndə onun müəyyən saatlarını çox güclü fokus, konsentrasiya və diqqətlə işləyir. Müəyyən zamanlarda isə bu diqqət 50-50-yə azalır. Müəyyən zamanlarda isə demək olar ki, effektivlik 10-20% arasında olur. Məsələn, mən həmişə bir məsələni vurğulayıram ki, mən insanlara dinlə deyəndə burada qəsdim budur ki, o dinləyərkən az qala hər bir cümləni canlandıracaq şəkildə olmalıdır məsələ. Niyə uşaqlar tez dili öyrənirlər dostlar? Çünki onlar anaların nağıllarına qulaq asanda o cümlələrdəki anasına filan qrammatika nədir, burada niyə bunu işlətdin, bu tipli suallar vermirlər. Diqqətin, onlar sadəcə mənaya köklənib suallar verirlər. Eləcə də bizlərdə dostlar. Yalnız gəl ki, Stephen Krashen deyirdi ki, əgər biz dinləyərkən anlamırıqsa, öyrənmirik. Yəni, öyrənmək üçün anlamaq lazımdır. Bəzi hallarda yanlış bir təəssürat yaradırlar tələbələrdə ki, get dinlə, indi başa düşməsən də zamanla başa düşəcəksən. Bu baş verməyəcək dostlar. Əsla. Ona görə də mən həmişə sizə tövsiyə edirəm ki, biz artıq uşaq deyirik, balaca deyirik ki, o şansımız olsun, gedək bir yaşından öyrənək. Ona görə dinləyəcəyiniz tekstin, o necə deyərlər, transkriptini öncədən tapın, oxuyun, tərcüm edin və daha sonra isə onu dinləməyə gətirib, danışığa gətirin. Amma təbii ki, biz insanıq, mümkün deyil ki, insan bir əgər teksti dinləyirsə, məsələn, 20 dəqiqə olsun, 30 dəqiqə olsun, 1 dəqiqə olsun, hər saniyəsini, hər dəqiqəsini yüksək konsentrasiya və diqqətlə dinləyə bilirsin. Bu nə məndə baş verir, nə sizdə baş verir, nə də bir digərində. Çünki elmi cəhətdən də artıq ispat olunursa, insanın bu diqqət dağınıqlığı məsələsi elə bir şeydir ki, maksimum insan 7-10 dəqiqə ərzində bir tekstə ara kəsilmədən diqqət verə bilər. Sonradan 1-2 dəqiqəli diqqət yayılır. İndi fərddə dəyişir 30 saniyə kimdə 1 dəqiqə. Yəni, o diqqət dağılan vaxtı isə yəni insan sanki başqa şey barədə düşünür və bir də ayrılışı hamən dinləmə edirdim axı. Oradakı arada cümlələr nə oldu dostlar? Burada əslində yanlış bir şey yoxdur. Çünki insanlar, əksər insanlar mənə yazanda düşünürlər ki, yalnız bunlarda baş verir. Yəni, sanki problem var olardı. Əsla, heç birinizə problemi yoxdur. Bu olması baş verən labid bir prosesdir. Ona görə də biz başa düşməliyik ki, dostlar, günün müəyyən saatlərində aktiv dinləmə etməliyik. Günün müəyyən saatlərində isə pasiv dinləmə etməliyik. Nədir bu? Aktiv dinləmə bayaq vurğuladım kimi. Çalışmalıyıq ki, tutaq gedirəm, bir 40 dəqiqəli tekst götürmüşsünüz. Hədəfiniz bunu yaxın, deyək ki, bir saat ərzində dinləməkdir. Siz bunu, məsələn, 10 dəqiqə dinlədiniz, 10 dəqiqədən sonra gördünüz, diqqət yayın olur, saxlayın orada. Bir az dincəlin, bir az hava alın, fikrinizi yayındırın və yenidən sonra digər 10 dəqiqəsini işləyin. Sonra yeni proses yer. Amma aktiv şəkildə, hər bir cümləni necə deyərlər, beyninizdə canlandıraraq, yaşayaraq. Çünki aktiv dinləmə olmasa, inkişaf getməyəcək. Amma dediyim kimi, aktiv dinləmə ilə günü keçirmək olmaz. Bunu etdinizmi, günün 1-2 saatini bunu ayırın. Digər saatlarda isə düşünməyin ki, hə, mən prosesi bitirdim. Yəni, elə mənim ingilis çalışmam buydu. İndi gedə bilərəm, başqa işlə məşğul olum, sabah yerə eyni saatda gəlib, eyni tipli işləyib qutaracam. Yox, dostlar. Çalışın digər saatlərdə isə, fürsət olduğu qədər təbii ki, mən həmişə deyirəm, avtobusda olarkən, nə bilim, şəxsi maşınınızda, yolda, parkda falan filan, atın qulağınıza. O səhər işlədiyiniz qədər aktiv olmasa da, eyb yox, qoyun qulağınızda geçsin. Bacara bildiyiniz qədər diqqət edin. Deyək ki, məsələn, 30% sizə fayda olsa, amma eyb etməz. Çünki bəzi məsələlər var ki, insan beyni ilə qəliz və həmçinə mükəmməl bir quruluşa malikdir ki, bəzən sadəcə olaraq səsləri eşitmək, o səslərə öyrəşmək üçün bəs edir. Yəni, çünki hər bir dilin melodiyası var da, yadınıza gəlirmi canlı yayınlarda bu mövzuya mən dəfələr toxunuram ki, məsələn, Azərbaycan dilinin intonasiyası, vurğu, hecası ilə ingilislərin keyni deyil. Ona görə də bəzən o sadəcə qulağa qoyub o 20% belə effektiv işləmək, amma o teksti ki, sən səhər onu işləmirsən artıq konsentrasiya, aktiv dinləməklə gücləndirmirsən, qoy pasiv qulağında yatmamışdan öncə mi deyim, yenə də bayaq qeyd etdiyim yerlərdə mi, sadəcə qoy davam eləsin. Ara sıra konsentrasiyanı al, daha güclü olsun, ara sıra qoy geçsin, sonra yenə qayıtsın, sonra yenə geçsin. Bunun belə inanın ki, sizlər üçün nə qədər faydası olacaq.
Baxın dostlar, aktiv pasiv dinləmə arasında fərq budur. Amma yenə də qeyd edirəm ki, aktiv dinləmə olmamış, ancaq ümidimizi pasiv dinləməyə bağlamaq ki, bununla inkişaf edəcəyik. Bəlkə də inkişaf edəcəksiniz, amma bu proses inanın ki, aktiv dinləmə ilə il yarım aldığınızı burada siz bəlkə 6 ildən çox müddət alacaqsınız. Hər birinizə uğurlar olsun. Sağ olun.